Qrafika 2019 sərgisinin məqsədi ictimaiyyətin diqqətini bu sahəyə yönəltmək, qrafika sənət ustalarının yaradıcılığını təmin etmək və rəssamların intensiv marağını artırmaqdır. Müsabiqəyə 380-dən çox qrafika və qrafika yönlü əsərlər təqdim olunub. 76 əsər seçilərək sərgidə iştirak etmək şansı qazanıb. Azərbaycan Dövlət Rəsim Qalereyasının fondunda olan klassiklərimizin, yəni qrafika sənətində bizim klassik saydıqlarımız rəssamların əsərləri nümayiş olunur. Onların arasında Maral Rəhmanzadə, Ələkbər Rzaquliyev, Səttar Bəhluzadə kimi rəssamların adlarını çəkə bilərik. Biz yəni qrafikanın həm dünənki inkişaf yolunu və həm də bugünkü inkişaf səviyyəsini tamaşaçılara göstərmək, nümayiş etdirmək məqsədilə bu sərgini keçirdirik. Birinci seçimdən sonra bu əsərlər ikinci seçimə, həm də sərgidə asılmaq üçün dəvət olunub. Bu əsərlərin içərisindən birinci, ikinci, üçüncü yerlər seçilib, həvəsləndirici mükafatlar seçilib, nominasiyalar üzrə mükafatlandırma vardır. Öz işlərimizlə biz istəyirik ustad dərsləri keçək. Yəni o rəssamlar, gənclər baxsınlar ki, biz necə işləyirik, ya, biz onlardan çox şövq gəlirik cavanlardan. Yəni belə bir qarşılıqlı bir nətərdir, mübadilə, yaradıcı mübadiləsi məqsədi ilə bu sərgini açmışıq. Fikrimiz də belədir ki, bu sərgi 2 ildən bir olsun. Yanvarın 18-nə də davam edəcək sərgidə klassik və gənc qrafiklərin əsərlərinə xüsusi yer verilib.